Hamıya salamlar dostlar. Mən Zəki bugün yeni bir video ilə daha qarşınızdayam. Videoya keçməmişdən əvvəl hörmət olaraq da video like və koment atıb abunə olmağı unutmayın kanala. Və getdikcə sayımız artmaqda davam edir. Bütün dostlarınızı, tanışlarınızı kanala abunə edin ki tez bir zamanda böyüyək, artaq. İndi isə bugün sizə yeni bir montaj videosu ilə qarşınızdayam. Bugün Azərbaycanda Azərbaycanın Free Fire oynayan YouTuberlarına baxacaq. Yəni burada özüm də olacağam. Burada bir çox YouTube kanalı var. Onlara hər bir videosuna sadəcə baxacaq. Amma siz yenə də gedib kanallarına abunə olub onların uzun-uzun videolarına baxa bilərsiniz. Biz isə sadəcə incələmək üçün bir kişi videosuna baxacaq. Və ilk YouTuberımız kahramana çıxma taktikaları Garena Free Fire. Free Fire Azərbaycan və Türk adlı bir dostumuzdur. Bunu aşağı qalaq. Free Fire Azərbaycan və Türk adlı bir dostumuzdur. Videoda danışmır. Musiqi qoyur videoya. Taktikalar yad verir oyunda. Taktikalar yad verir. Birinci olmağa çalışır. Gördüyünüz kimi qəşəng bir oyuncuya bənzir. Mən bir neçə videosuna baxdım, çox bəyəndim. Əla videolar çəkir. Yaxşı oynayır oyunu. 4x yad SKS. Bildiyiniz kimi yaxşı oynayanlar deyəcəm bundan sonra. Az qalmışdı adamı vurmasına. Video musiqi də qoyur. Amma danışsaydı daha yaxşı olardı dostlar. Danışsaydı daha yaxşı olardı. Biz gördüyünüz kimi birini də aldı. Biz sadəcə bir videoya baxırıq dostlar. Bir videonun bir neçə dəqiqəsinə deyim, bir neçə dəqiqəsi, bir neçə anına baxacaq. Çünki bir çox Azərbaycanlı Free Fire oynayan YouTuber var və bu bizim üçün biraz uzun olacaq. Siz gedib amma özünüz kanala abunə ola bilərsiniz. Gözəl bir kanalda Azər. Mən də yadımdan çıxmasa linkə qoyaram. Azəri Free Fire AZ və Türk kanalı. Gedib uzun-uzun videolarına baxa bilərsiniz. Orada problem yoxdur. İkinci kanalımız da Free Fire birinci oldum. Free Fire'da birinci oldum. Yenə də bu. Free Fire'da birinci oldum. Videosu ilə Azərbaycanlı Azeri Game adlı kanal rəhbəri. Uşaq Azərbaycanda danışır videoda və gördüyünüz kimi bilirsiniz kimi bizim hələm ki məktəbi bitirmədiyimiz üçün problemdir bizim üçün məktəb. Video çəkmək üçün videolar gecəyə atıram dostlar. Çünki gec gələn videonun montajı elədikdə atdıqca uzun vaxt çəkir. Gec gələcəyi üçün atmıram. Gördüyünüz kimi bu da Azərbaycanın bir YouTuber'dır. Bunun sevdiyim hissəsi isə Azərbaycanda danışır. Amma elə də elə də başı çıxmır oyundan deyəsən. Azərbaycanlı bir YouTuber'dır. Bu da yaxşı bir YouTuber'dır. Bunu da izləyə bilərsiniz. Azeri Game 3 dəkili var. Bu hasa qaldı. 30 nəfər. 1, 2, 2. Oyun başlayıb 45 nəfər qalıb. Bir də mən olmaqla 2 nəfər artıq öldürmüşəm. Silahı var imiş. Çox uzaqdan
Gördüyünüz kimi dostlar səviyyəsi biraz aşağı oldu sizin zəiflər qıbrə qalb. Yaxşı bir YouTuber'a bənzəyir, yaxşı oynayana bənzəyir. Yaxşı oynayana bənzəyir, amma bilmirəm, siz özünüz qərar verəmsiniz. Mən sadəcə burada videolar izləyib sizə Azərbaycanlı Free Fire oynayan YouTuber'ları göstərməyə çalışıram. Bu da gözəl oynayır və axıra da video deyib ki, Free Fire'da birinci olduğum video deyib. Gördüyünüz kimi... ...219 abunəsi var. Mən bunu başa düşünmürəm dostlar. Niyə deyim? Çünki... ...mən hər tərəfli bir kanalam. Gördüyünüz kimi... ...10 kilo aldım. Yaxşı bir oynayana bənzədi artıq. Deyəsən, yaxşı oyuncudur. Ən azı 11-12 kilo aldım. Mən başa düşmədiyim nədir dostlar? Azergame. Qedib sizə baxa bilərsiniz, abunə ola bilərsiniz. Əla bir kanaldır. Onu da bəyənin. Dostlar, mən başa düşmədiyim nədir? Mənim hekayəm, YouTube'da hekayə bölməsi var bildiyiniz kimi. 1000 neçə baxışı keçib. 1000 baxışdan çoxdur artıq. Onunla belə 40 abunəm var və mən hər tərəflə, hər cür video atıram. Free Fire atan YouTuberlar, ya, amma mən atdığım videolar hər şeyin bir çox müxtəlif oyun sesi. 8-9 oyun sesi var və artmaqda davam edəcək. Və gördüyünüz kimi... Azərbaycanda Azərbaycan 1vs4 Qarena Free Fire adlı YouTuber Free Fire AZ adlı. Bu da videosuna musiqi qoyur. Bir çox Azərbaycanlı YouTuber bunu edir. Çünki Azərbaycanda bizdən artıqca digər ölkələrdəkilər başa düşmürlər bizi. Və danışmadığı deyilsə, hər kəs başa düşür onsuz da oyunda. 7 belə YouTuberları dostlar. Danışmayıb, düzü danışmayıb musiqi qoya bilər. Aha, 1vs4-də oynayır. Bəli, danışmaya bilər. Hər kəsin öz stili var, hər kəsin özün oyun tarzı var. Öz video çəkmə stili var. Mən heç kimə heç nə deyənmərəm. Hələ ona heç kimi heç nə deyənməz, hər kəs istədiyi şeyi çəkər. Amma sevmirəm belə dostlar, çünki danışmır videoları, başa düşmürsən, Azərbaycanlı deyə qoyub. Azərbaycanlı deyə, amma danışmır. Niyə danış deyə, onda elə Azərbaycanlısansa. Bu da yaxşı bir oyuncudur dostlar, üçüncü YouTuberımız da əladır. Siz özünüz dostlar, bu YouTuberların arasında, son 5 video, bu YouTuberların arasında özünüz sıralama eləyərsiniz. Yorumlara xayiş edirəm yazın artıq, çünki videolu yorumlar azəli. Yorumlarda özü sıralama eləyərsiniz ki, Free Fire-də daha yaxşı kim oynayır, daha yaxşı nətər oynayır. Gördüyümüz kimi, digər bir kanal, sizin kanalınız adlı Free Fire oynayan Azərbaycanlı bir YouTuber 2018-də 566 abunəsi var. Azərbaycan bəlkə də ən çox abunəsi olan kanalı şu anda Free Fire üzrə, Free Fire oynayan budur. Deyəsən. Birinci videosu dostlar, Free Fire hələmə öyrənir, böyük ehtimalla. İlk videoda oynayır. Mən, məsələn, Free Fire YouTube üçün çəkəndə artıq çoxdan da oynayırdım. Bir il ərzində oynayırdım artıq. Onun üçün da daha çox məlumatım vardı. Amma gördüyünüz kimi zəif oynayır, çünki gördüyünüz kimi xəritə yaddı biraz köhnədir, 2018 dediyimdə. Ona görə də mən daha yaxşı, daha çox məlumatım var. Bu YouTuber'da belədir, ən çox sizin kanalınıza, bir çoxunuz bəlkə də bilirsiniz, sizin kanalınızı adı YouTuber'ın yaxşı bir YouTuber'a oxşayır. Şimdi, gəlir 4-lüyə. 4-lüydəki bir diğer isim Emil Sayağı. Mənim çox yaxın dostlarımdan biri de özü. Əla bir YouTuber'da əla Free Fire oynayır, çox gözəl oynayır. Bəlkə də mən deyərəm ki, bu Azərbaycan YouTuber'ların içində ən yaxşı oynayan YouTuber'dır. O da videolarında danışmır, onu sevmirəm amma YouTube danışmamağı yaxşı sevmirəm amma yenə də çox yaxşı oynayır Free Fire'ı. Sizə abunə olun, onun sizə 100 neçə də abunəsi var. Gözəl, əla bir kanaldır.
Emin Sayağı kahramanlığa doğru son videolarındandır. Gördüğünüz kimi pro stilində oynayır. Əla bir oyuncudur. Free Fire çox yaxşı oynayır. Videoları var, bir çox videosu var. Gedib baxa bilərsiniz kanalında. Abunələrlə də birlikdə oynayır. Gördüğünüz kimi artıq 3 kili var. Kahraman liginə doğru gedir. Bəli. Emin Sayağı da gözəl bir kanaldır. Tez-tez keçirəm çünki dostlar artıq çox vaxtımızı aparacaq. Çox 3 videodur. Emin Sayağı da əla bir kanaldır. Ona da abunə olmağı unutmayın. İndi isə keçək öz kanalımıza, Elyarlı Vlogs'a. Bizim də kanalımızda əla Free Fire videoları var. Son Free Fire videom belə birincilik qatmaz. Free Fire oynuyoruz 22. Əla oyun idi. Möhtəşəm oynadım. Əla süper oynadım. Amma sonda gəlib-gəlib baxanlar, abunə olanlar bilər kanalıma. Gəlib-gəlib-gəlib sonda oyunu batırdım. Bu da bizim kanalımızı, dostlarınızı və ilk dəfə baxanlar kanalımıza abunə olmağı unutmayın. İndi isə keçirik son videomuza. Ucu-ucuna son adamı baxa bilərsiniz o video axıracan. Əla bir oyun çıxarmışdım orada. Bəli, Rafiq Games. Bu da mənim ən yaxın dostlarımdan biridir. O da çox əla bir YouTuber'dir. Çox əla oyuncudur. Free Fire'da əla oynayır. Kanalda da Free Fire videoları var. Sizə gedib baxa bilərsiniz. Sadəcə biraz internet problemi var burada gördüyünüz kimi. Amma əla bir YouTuber'dır. Video çəkməm səbəbi telefonunda YouTube'da video çəkəndə nəsə problem olur. Bunları çəkir amma nəsə çəkdikdən sonra problem olur. O üçün çəkəməyib dona-dona çəkir gördüyünüz kimi. O da əla bir YouTuber'dır. Rafiq Games'e də abunə olmağı unutmayın dostlar. Əla bir kanaldır. Onun da kanalı. O da yavaş-yavaş gelişəcək. İlerleyecek. Şu anda 23 abonası var onda. Ve keçirik son YouTuber'ımıza. 15 Şubat 2019 adlı video atır. Salam 24. Adın deməyəcəm əsl adın. O da benim çok yakın dostumdur. Onun da kanalına abone olmağı unutmayın. O da yaxşı artık videolar çekir yavaş yavaş. Siz de abone olabilirsiniz. Kanalına abone olun ki o da gelişsin, böyüsün. Beləcə, gördüğünüz kimi onu da biraz oynama stilinə baxırıq. Belə YouTuberlar bu qədər dostlar. İşte 4 kilolu və son 9'luqda oynayır. Gördüğünüz kimi bir çox Azərbaycanlı YouTuber var. Və gözəl musiqilər də qoyur videosuna. O da danışmır. Yenə də qəşəng oynayır ama. Son 3 nəfər, 5 kil. Görək udub bu oyunu. Və baxırıq. Son 2 nəfər. Ya ölüb. Alanı ölüb dostlar. Hə. Bəli dostlar. Bugün sizinlə birlikdə Azərbaycanlı Free Fire oynayan YouTuberlara baxdıq. Siz videoya like atıb koment yazmağı unutmayın. Komentdən kimin ən yaxşı oynadığını sıralama ilə bildirsəniz, mənə çox amma çox sevindirərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Gələcək videolarda görüşmək üzrə dostlar. Özünüzə yaxşı baxın. Görüşərik.